çayın Potkənd sakinləri xurma məhsulunu yığmaqda çətinliklə üzləşirlər. Xurma məhsulunun alıcılıq qüvvəsi zəifdir və alıcılar da gəlirlər xurmanı Rusiya bazarında işləmədiyinə görə çıxar göz qarşısındadır. Yarı-yarı çıxara çıxardırlar. Məmurlara məxsus iri bağların məhsulları satılmadıqca kiçik kəndli bağlarına üst tutan olmur. Yaxın günlərdə havanın dəyişəcəyi şaxta olacağı, qar yağacağı sinoptiklər deyib. Ona görə yığırıq qalır ki, şaxta vurub xarab eləməsin məhsulu.